Sumqayıtda 1 yaş 4 aylık kızını dənizdə boğaraq qətli yetirməkdə ittiham olunan Ahmet Turan Yeşil danışıb. Doğru Xəbər Azərbaycan bildirir ki, o ilkin ifadəsində bunları deyib. Psixoloji problemlərim vardı. Maddi durumum yaxşı deyildi. Dolana bilmirdim. O yüzden hadisəni törədərkən özümdə olmamışam. Əsəb, stresdən olub deyə o qeyd edib. Məlumat üçün bildirək ki, martın 31-i Sumqayıtda azyaşlı Zeynəb Yeşilin dəniz sahilində meyidi tapılıb. Onun qətli yetirilməsi məlum olub ve atası 1984-cü il təvəllüdlü Ahmet Turan Yeşil şübhəli şəxs qismində tutulub. Hazırda araşdırma tədbirləri və istintaq davam etdirilir.